bugün bizim çok maraqlı qonağımız var. Məşhur teleaparcı Turan İbrahim. Azərbaycanda həm də müxalifət ona görə yoxdur ki, təsir imkanı yoxdur. Azərbaycanda müxalifətin içində müxalifətin müxalifətin özündən müxalifət olmağı var. Sosial şəbəkədən istifadə edənlərin çoxluğu nədir? Qız oğlan tanışdığı üzərinə qurulubdur. Səhv deyirəm, gəncsən də. Yəni başa düşdün, yəni cəmiyyətimizlə deməli ki, bizim cəmiyyətdə ən böyük problem şeydir. Evlənməkdir, qız tapmaqdır. Televiziyanın vətəndaşa təsiri müasir dövrdə minimum enibdir. Vətəndaşın televiziya təsiri artıq var. Amerika cəmiyyəti o qədər populyar kültür mədəniyyətə doğru o qədər yuvarlanıb ki, bugün prezident orada ya mahnı oxumalıdır, ya oynamalıdır, ya first lady jimel, adjiman eləməlidir ki, gündəmdə qalsın. Bizim ən böyük problemimiz təqlidçilikdir və hər bir şeyə dəb kimi baxmaqdır. Bayaq ideologiyalardan dedik, dərk eləməmiş, haya küyə düşüb bir şeyin dalınca getməkdir. Bizim insanlarımız övrülük verişlərə baxmaq istəyir. Bizim hansı ziyalımız çıxıb nə qədər desə ki, bu bənəviyyatsızlıqdır, deqradasiyadır, nə edir. Biz başa düşmürlər ki, bizim bu millik televiziyalarımız var, kanallarımız. Yaxşı, ayıbdır, biabırçılıqdır deyək bu evlilik verişlərini yığışdırsınlar. Onlar evlilik verişlərini yığışanda avtomatik nə baş verir? Bizim tamaşaçıyı çevirir ya Rusiya kanallarına ya Türkiyə kanallarına eyni necə deyək, səviyyəli verişlərə bax. Bir insan aşbaz da olub gedib siyasətçi də ola bilər. Nə bilim, həyatda oturub küçədə ayaqqabı təmizləyən də siyasətçi ola bilər, fəal ola bilər və s. Belaxır. Bunun yəni ki, bu kateqoriyalara bölmək olmaz. Ümumiyyətlə bu soyqırımları inkar qanunu əgər Fransada keçsə, mən viza buradan təbii ki, yəqin ki mən bu yumurta atandan sonra mənə yəqin ki Fransaya ora viza verməyəcəklər. Yəni amma mən ora gedib Eiffelin başına çıxıb qondarım erməni soyqırımı yoxdur deyəcək adamam. İstənilən halda bu qərar Fransa üçün də ziyanlıdır, digər dünya üçün də ziyanlıdır və çox pis bir ənənəni başlanğıcı ola bilər. Və bunun tək bu demək deyil, bu gətirib axırı başqa şeylərə də gətirib çıxara bilər. Birbaşa müharibələrə qədər gətirib çıxara biləcək bir şeydir. O dövləti idarə eləmək və yaxud da ki, dövləti idarə eləyən adamların danışmağı tamam başqa bir şeydir. Yəni sən, sizin mənim danışmağımın başqa şeydir. Yəni biz heç bir məsuliyyət daşımırıq, biz çox şey deyə bilərik. Azərbaycanda özün ateist adlandıranlar var ki, heç ateizmin fəlsəfə olaraq anlamını bilmir, sadəcə olaraq bu düşdüyü kuruq ateistdir, deyir mən də ateistəm. Və yaxud da ki, bizdə mömin özünü hesab edənlər var ki, ultra mömin deyirlər özlərini, belə də radikal səviyyəsinə qədər. Onlar da belə şeylə də görsən. Yəni türkçülüyü bunun kimi, nə bilim, yəni bizdə bu var, yəni bu baxımdan boşluq var. O da bizim, nə bilim, yəqin ki, mentalitet məsələsidir.